Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Polşa Rusya ile sərhədi gücləndirir. Oxu24.com haber verir ki, Polşa Sərhəd Xidmətinin sözcüsü Anna Mişalska bildirib ki, Rusya ile sərhəddə sensorlar ve kameralarla təchiz olunmuş elektron maniyinin ikincisine mart ayında başlanılmalıdır. Bu barədə məlumatı Polski Radio yayıb. Mixailskaya əlavə edib ki, podratçı hazırda hasarın tikintisi layihəsini hazırlayır və onu idarəyə təqdim edir. Şlaqvanın ümumi uzunluğu 200 kilometr olacaq. O əlavə edib ki, bariyerə quraşdırılacaq sensorlar heyvanlara deyil, yalnız insanlara və sərhəddən keçmək üçün real cəhdlərə cavab verəcək.